Rusiya-Ukrayna müharibəsi davam edir və Donbasda hərəkətlilik var. Tərəflər ağır itkilər verir. Rəsmi Kiyevin diplomatik mübarizəsi də gərgindir. Elə indi biz Kiyevə bağlanaq. Xüsusi müxbirimiz Amal Alışarlı danışacaq ki, görək bugün nələr yaşanıb. Amal, hər vaxtınız xeyir olsun. Donbasda yeniliklər var. Doğrudurmu? Salam. Donbasda bəli, bugün hərəkətli saatlar yaşandı. Əslində bütün diqqətlər Rusiya qoşunlarının Avdiyevkaya etdiyi hücumlardaydı ki, Ukrayna cəbhəsi bu hücumlara Donbasın başqa bir istiqamətində effektiv əməliyyatla cavab verdi. Bugün Ukrayna Silahlı Qüvvələri Donetsk vilayətinin Horlivka rayonundakı kritik postlardan birini azad etdi. Horlivka 2013-cü ildən işğal altındadır. Bu baxımdan əməliyyatın strateji əhəmiyyəti var. Təsadüfi deyil ki, xəbəri Birləşmiş Ştatlarda səfərdə olmasına baxmayaraq Prezident Zelenski şəxsən Telegram hesabından paylaşdı. Avdiyevka, Marinka, Kupyansk və Liman istiqamətlərində isə Rusiya qoşunlarının şiddətli hücumlarına müqavimət davam edir. Donbasdan kəşfiyyat xəbərləri də var. Britaniya kəşfiyyatı Rus ordusunun təzyiqi artırmasına baxmayaraq irəliləyə bilməməsinin səbəblərini araşdırıb. Kəşfiyyatın müşahidələrinə görə Rusiya qoşunları Donbasda gecə əməliyyatlarını uduzurlar. Bunun texnoloji yetərsizlik kimi səbəbləri var. Rusiya hərbi birliklərində olan gecə görmə cihazları müasir səviyyədə deyil və qaranlıq saatlarda havadan müdafiə qabiliyyəti də olduqca aşağıdır. Bugün Rusiyaya aid daha 9 tank vurulub. Cəbhəyə yaxın vilayətlərdə aşkarlanan və zərərsizləşdirilən dronların da sayı 9-dur. Cənub cəbhəsində elə də bir dəyişiklik yoxdur. Paytaxta və ölkənin digər iri şəhərlərində nisbi sakitlikdir. Bugün Kyivstar mobil telekommunikasiya və rabitə sistemində problem yarandı. Hazırda Dövlət Təhlükəsizliyi Xidməti hacker müdaxiləsi şübhəsi ilə araşdırma aparır. Prezident Zelenski isə dediyim kimi Vaşinqtonda rəsmi səfərdədir. Prezident Biden da hökumət rəsmiləri ilə və kongresmenlərlə görüşü nəzərdə tutulur. Vaşinqtonla arada olan saat fərqi etibarilə bu görüşlərdən çıxan nəticələri, yekunları əldə etdikcə paylaşmağa davam edəcəyik. Hələlik isə məndən bu qədər. Amal, təşəkkür edirik sizə ətraflı məlumat üçün.